Bineged rayonu ərazisində fərdi yaşayış evindən oğurluq edən 1989-cu il təvəllüdlü Rəşad Novruzov saxlanılıb. O, evin həyətindən kabel və mis oğurlayaraq satmaqda günahlandırılır. Rəşad Novruzovun sözlərinə görə oğurluq etdiyi yaşayış sahəsinin kimə məxsus olduğunu bilməyib və ev sahibini də tanımayıb. Sadəcə olaraq hər gün çimərliyə gedərkən ərazidə təmir işlərinin aparıldığını görüb, dostu Farizə oradan oğurluq etməyi təklif edib. Rəşad ona da bildirdi ki, əslində oğurluğunun məqsədi Farizə maddi kömək göstərmək olub. Konuşum gəldi, adı Fariz tamdı dostu. Uşağına operasiya qaldırdılar. Pul lazımdı. Onun özlətdirdim dəniz qırağında özüm qaldım, yuxarı söçdüm, gətirdim aşağı. Vənsi. Avadanlıq satdıq, verdi uşağa apardılar operasiyə, məssal. Törətdiyi cinayətə görə binəqdə polis tərəfindən saxlanılan Rəşad Əməllərini etiraf etsə də peşman olmadığını bildirdi. Kiməsə kömək elədiyimə görə özümdə peşmançılıq hissi çəkmirəm, qardaş. Bir də ki çöldə gəzmə evdəkilərinə yüktən başqa bir şey deyil lətsə gedib elə burada yaşamaq otsəldən yaxşıdır. Səbahlara gələrəm, kimsə yerim bilməz. Həzart Əsə artıq əskər hərəkət edir. Əlimdə başqa ağrıcı nətə var. Yəni lətsə bura yaxşıdır. Bir qarışıqca can verə bilmiriksə, kimsə öldürmək, kəsmək, doğramaq lazım olacağını anlacağam. O evəllər də uğurluq etdiyini dedi. Bildirdi ki, mobil telefon oğurladığına görə bir dəfə həbs olunub. Qeydədək girəşalın həm də psixoloji problemləri var. Onun barəsində Binəqədi rayon polis idarəsində cinayət işi başlanıb. Simanə Həmidqızı Sultanməmmədov Space